şehirden gelmişim ve o vaxtdan da bu uşaqlara sevimli Azerbaycanımızın qədim ev sənəti olan xalçaçılıq sənətini bizim bu internet uşaqlarına həvəslə öyrədirəm ve onlar da benim sənətimi, bu xalçaçılıq sənətini çok sevirlər ve onu da xalçaçılıq sənətinə yiyələnirlər ve bunlardan bizim şagirdlerimizin, hatta oğlanlarımız da Nurlan, ondan sonra bizim bu Yuriya balamız, Saşa, Nadia, bizim bu cavan uşaqlarımız xalçaçılıq sənətini çok güzel öyrənirlər, toxuyurlar ve benim başçılığımla bizim 11 sayılı internet integrasiyalı internet məktəbimizin müdiri Günar Abdullayeva, Günar xanım başda olmaqla uşaqlarımıza necə lazım kömək edir, kömək əlini uzadır ve onlar için saat, dəzgah, bıçaq, qayçı nə lazımdır? Xaçada işlenen aletleri əsirgəmir, təşkil edir, safları təşkil edir ve biz de bu sənəti sevə-sevə toxuyuruq. İndi bizim toxuduğumuz xalça bizim bu Bakıda keçirilən birinci Bakıda keçirilən Avropa Olimpiya oyunlarına ait xalçadır. 2015'in xalçasıdır. Biz de bunu sevimli uşaqlarla bir yerde təşkil edirik, toxuyuruq. Ondan sonra bizde bahar bayramı olmuştur. Bahar bayramına ait səmənin xalçamız da var. Çok güzel xalçadır. Onu da bizim internet məktəbimizin uşaqları sevə-sevə toxuyurlar. Ve bu sənəti mən bu gənclere sevə-sevə öyrədirəm. Meryem Hanım, bu fikir sizin ağzınıza necə geldi? Bu xalçanı, bu mövzuda xalçanı toxumaq? Bilirsiniz, mən bundan qabaq rəhmətli Lətif Kərimovun tələbəsi olmuşam. Ondan sonra mən onun Lətif Kərimovun tələbəsi olmuşam və onun bu gözəl sənətinin davamçısıyam. Bu xalçaların toxumağında, ondan sonra xovlu və xovsuz xalçaların bu mövzuları Lətif Kərimovun qoyduğu mövzulu xalçaları mən sevə-sevə o davam etdirmişəm. Demək olar ki, onun davamçısıyam. Nardaran qəsəbəsində açılan İncisənət xalça fabrikində de işləmişəm. Ondan sonra 20 saylı texniki peşə məktəbində de işləmişəm. İlk Avropa Olimpiya keçirdiyinə görə biz bu xalçanı təşkil elədik. Belə qərar gəlmiş ki, müəllimə, yəni ki, bu hədiyyə kimi həmin bu xalçanı toxuyub və təqdim eləsin. Ona görə də bu ilk Avropa oyunlarına və əlaqədə keçirilən bu oyunlarda demək olar ki, məktəbimiz tərəfindən bu həmin oyunlara bir hədiyyə kimi deməli, toxunulub, hazırlanıb və inşallah bu bizim məktəbimizdə də muzeydə daima saxlanılacaq və qorunacaq. Namiq müəllim, bu xalçanı hansı məkanlarda sərgiləməyi planlaşdırırsınız? Biz yaxın günlərdə inşallah bizim deməli böyük bir sərgimiz olacaq və məktəbimizin internet məktəbimizin şagirdləri tərəfindən toxunulmuş xalçalarımızı deməli həmin sərgidə nəinki xalçalarımızın, uşaqlarımızın əl işləri, bütün gördüyü deməli bu sənətlə bağlı əl işlərini biz həmin sərgidə nümayiş etdirəcəyik. Ayın 26-sında inşallah nəzərdə tutulub həmin sərgi və biz bu uşaqlar tərəfindən toxunulmuş bu Avropa Olimpiya oyunlarında həsr olunmuş bu xalçalarında inşallah bizim deməli qonaqlarımız orada görəcəklər və çalışırıq ki, gələcəkdə daha çox sənət deməli uşaqlarımızın bacarıqlarını, həmin əl işlərini biz müxtəlif sərgilərdə nümayiş etdirək. Və inşallah inanıram ki, həmin sərgilərdə bizim uşaqlarımızın əl işləri qonaqlar tərəfindən, nümayəndələr tərəfindən yaxşı qiymətləndiriləcək.
Mən də söz verirəm ki, bizim uşaqlarımız, gənclər bu sənəti sevə-sevə bundan da yaxşılarını toxumağa hazırdırlar. Bizim internet uşaqlarımız. Ümumiyyətlə ona qeyd etmək olar ki, deməli, bizim məktəbdə uşaqlar üçün, yəni bizim müəllimlərimiz üçün hər cür şərait yaradılır. Yəni, baxmayaraq ki, bu günlərdə bizim məktəbimizdə təmin işlər gedir. Amma buna baxmayaraq, yəni dərsinin sonuna qədər bizim uşaqlarımız yəni həmin sənətlə məşğuldurlar və növbəti dərs ilində, tədris ilində bizim şagirdlərimizin daha geniş şəkildə yəni nümayiş etdirəcəkləri sərgidə əl işləri daha möhtəşəm olacaq və söz veririk bizim müəllimlərimizlə ki, şagirdlərimizlə birgə bu əl işlərini nəinki Azərbaycanda, yəni Azərbaycandan kənarda başqa digər xarici ölkələrdə də nümayiş etdirək. Və sağlıq olsun, mən inanıram ki, biz buna nail olacaq. Və sağ olsun bizim rəhbərlik, Günara xanım həqiqətən də yəni çox yaxından uşaqlara və müəllimlərimizə dəstək olur. Lazım olan bütün avadanlıqlar, yəni şəxsən özü nəzarət altında saxlayır və çalışır ki, bütün avadanlıqlar yəni bizim məktəbimizdə olsun. Yəni növbəti dərsinin tədrisində mən inanıram ki, yəni bizdə çatışmayan elə bir şey olmayacaq. Yəni ən lazım olan avadanlıqlar, yeni avadanlıqlar və lazım olan vəsaitlər mən bilirəm ki, Günara xanım onların hamısını bizim məktəbdə təşkil edəcək. Və çox sağ olsun, həqiqətən də bizim uşaqlarımız da yəni əl işləri həqiqətən də bu yaxınlarda bizim deməli Sabunçu rayonunda Gül Bayramında uşaqlarımızın orada deməli Gül Bayramına əlaqədar təşkil elədiyi deməli əl işləri də orada çox yaxşı qarşılandı rəhbərlik tərəfindən və bəyənildi. Biz istəyirik ki bizim gördüyümüz işlər tək Sabunçu rayonunda yəni Bakı şəhərində yox, digər ətraf rayonlarda da nümayiş olunsun və buna da biz nail olacağıq inşallah. Bu qədər. Məryəm müəllimə, Lətif Kərimov haqqında, bizim sevimli akademik haqqında hansı xatirələriniz var? Xatirələr çoxdur. O çox gülər üzlü bir insan idi, hündür boylu, ağ saçlı. Onun gəlini də o bizim İncəsənət Muzeyinin direktoru olub. O böyük rəssam olub, Lətif Kərimov. Çox maraqlı hadisələrlə rəssaşmış idi. Bəzi o safların rənglərinin ahəngdarlığını mənə bilə düşmüşdü. Rənglərin isti və soyuq rənglər haqqında. İmtihanda yəqin ki. İmtihanda, hə. İmtihanda mənə bilə düşdü. Rənglərin ahəngdarlığı, isti rənglər, soyuq rənglər. Hətta o isti rənglərin ahəngdarlığını belə öz aləmində bizi elə dərindən başa salırdı ki, isti rənglər hansıdır, soyuq rənglər hansıdır. Buna baxmayaraq rənglərə ahəngdarlıq da qoymuşdu. O bizə deyirdi, ağla sarı, ağla sarı, onun mənasını bizə izah edirdi. Ondan sonra ağla abı, beylər babı, ağla yaşıl, xoş yaraşı. Bax, belə rəvayətlər bizə deyirdi, bizi başa salırdı, xalçaya daha da marağımızı artırırdı. Biz də onun yetirməsi olmuşam, tələbəsi olmuşam. Balaca vaxtından 11-ci sinifi bitirən kimi mən onun məktəbində oxudum. Məktəbi qutaran kimi Azərbaycan İncəsənət Fabrikinin Nardaran qəsəbəsində açılan texniki peşə məktəbinə məni seçdilər, müəllimə seçdilər xalçaçılıq üzrə. Mən buna baxmayaraq öz sevimli sənətimi bu kənd məktəbində yeni yetmələrə öyrətmişəm. Ondan sonra 45 ildir bu sənət üzrə çalışıram, öyrədirəm. Məryəm müəllimə, bu xalçaçılıq sənətindən mən qutara bilmərəm.
O kadar ben bu sənəti sevirəm ki, elə bunu ilə də qocalıram. Məryəm Mərmə, sizin şagirdlər arasında hansılarının bu sənət arxasıca getmək potensialı var? Var, burada var. Mən özüm onları aparıb, həmən o incəsənət inisuna qoymuşam, ondan sonra... Yox, mən indiki şagirdləri deyirəm. Hal-hazırda 5-ci, 6-cı, 3-cü siniflərdə oxuyanlardan. Bunlardan mən şəhərdə var, qara, rəssam Qara Məlim, ondan sonra... Bunların yanında aparım, mən bu şagirdlərimi qoymuşam, onlarla məsləhət eləmişik, neçə-neçə portretlər toxumuşam. Ondan sonra bizim bu Əliyevin Zərifə xanımla qoşa şəkilini toxumuşam, həmən şəkildə məndə var. Bəli, görmüşəm. Toxumuşam. Ondan sonra çox portretlər işləmişəm, çox portretlər toxumuşam. Sağ olsunlar bizim bu... Bədii Sesalat Fondunun rəssamları. Onlar tək çəkiblər, yaradıblar, veriblər mənə. Mən də onların əl işlərini toxumuşam. Çox sağ olun Məryəm müəllimə. Çox sağ olun Namiq müəllim. Uşaqlar, sizə uğurlar. Sağ olun.